dostlar, biz bugün Haşbulaq çayına gəlmişik və Haşbulaq çayında çox əylənirəm. İndi baxın, görün nə qəşəngdir. Şırşır axır. Gördüyünüz kimi bu çeçotudur. Çeçotunu yığırıq və çayda dəmləyirik. Və sonra da içirik. İndi qoy mən də yığım. Və mən də içim. Haşbulaq gölünün qabağını kəsiblər. Bu da bunun bir hissəsidir. İndi gördüyünüz kimi göl çürçür deyiləmiz dostlar. Dostlar, Haşbulaq gölünün yanından ayrıldık və bir dənə kafeyə gəldik. Orada çətə yedik və çay içdik. Gördüyünüz kimi bura yaşıldır və burada meşədir. Burada hər şey olur. Hələlik. Bizə abunə olun və bizi bəyənin.